Məmməd Orucun 1991-ci ildə Axundov mükafatına layiq görülmüş köçürülmə romanı əsasında eyni adlı radio tamaşa. Beş yaşına təzəcə keçmişdim. Bizi niyə köçürürdülər? Hara köçürürdülər bilmirdim. Amma deyirdilər ki, bizim köçürüləcəyimiz yerdə daş yoxdur. Mənə elə gəlir ki, bu sözə tək biz uşaqlar yox, böyüklər də inanmışdı. Çünki biz uşaqlar kimi onlar da özlərinə daş götürmüşdülər. Köçürüldüyümüz yerdə daşdan çox daş gördük. Bəlkə də mən buna görə Vedi çayının silavından seçdiyim daşı çox saxlamadım. O daşın etkisi sorular da məni çox yandırmadı. Mən o daşı axtarmadım. Amma o daş özü məni tapdı. Mənə elə gəlir ki, bu yazını da mənə o daş yazdırdı. İştirak edirlər Ələbbas Qədirov, Səfurə İbrahimova, Fuad Poladov, İlham Təvəkküloğlu, Allahverdi Yolçuyev, Mirnadir Abutalıb, Vahid Əliyev, Almaz Tahirzadə. Tamaşanın rejissoru Leyla Qarayevadır. Məndən gizlədirsən. Bu nə sözdür? Bu nə sözdür sona? Mən birdən ikiyə səndən söz gizlətmişəm. Bəs nə olub sənə? Adamın yüzünə də baxmırsan. Sabah danışarıq. Sabah niyə? Bugünün sözünü sabaha niyə saxlayaq? Yoxsa yenə o... İntivitidi dedi, o badalyan var ha? Yoxsa o səni çaxdırıb dindirməyə, ha? Yox, yox sana. Daha badalyan məni heç zaman dindirməyə çağırmayacaq. Bu ki şad xəbərdir. Bəs bunu mənlə niyə gizlədirdin? Ay. Bəd xəbər də var sana. Bəd xəbər də var. Bizi köçürürlər. Necə? Sən nə dedin? Sən nə danışırsan, Almurad? Necə yani? Bizi köçürürlər də. Axı, hara köçürürlər? Kim köçürür? Niyə köçürürlər? Nə bilim. Deyirlər Stalinin əmridir. Deyirlər, qoy hər kəs gedib öz yurdunda, yuvasında yaşasın. Məgər biz öz yurdumuzda, yuvamızda yaşamırıq? Məgər başqa yerdə də yurdumuz, yuvamız var bizim? Yoxdur sana. Bizim yurdumuz da, yuvamız da elə buradır. Amma bizi buradan köçürürlər. Yəni, hamını köçürürlər. Böyük Vedidə nə qədər müsəlman varsa... Allah! Hamısı. Allah, bu nə işin Allah! Bu nədir? Yaxşı, ağlama sonra. Niyə ağlayırsan? Sonra da deyirsən, səndən söz gizlədirəm. Sənə söz deməlidir bəyə. Bax, buna görə sözü gizlədirəm də. Deyirək ki, gələcəkli güllərimiz varmış. Dedin ki, hamını köçürürlər, hə? Ha, bütün kəndi, hamını. İnanmıram, Almurad, inanmıram. Ay,
inanmıyorum. Tek sen değilsin ha bu habere. Çok inanmıyorum sana. İnanmıyorum. Bes niye bunu benden gizledirdin sen? Niye? Ne bileyim. Dedim hiç olmasa bir gecen rahat yatasam. Bes haçan köçürürler. Uzağı bir haftaya. Bir haftaya. Onda indiden hazırlaşmak lazımdır ki dine tam. İndiden hazırlaşmak lazımdır. Bir hafta ne diyeceğim? Ama hele uşaklara hiç ne deme. Onsuz da bir gün geç, bir gün tez. Bu bad haber. Onsuz da onlar bilecekler. Böyle haber yüyerek olur. Eğer. Ağlama sana. Ağlama. Ağlama. Hiç bilmiyorum bu kadar su senin gözlerinde haldandı. Ağlama. Şahları uyadarsan. Ağlama. Neyini bilelim ki? Kendimiz düşman elindedir. Haçan istiyorsa böylece kesip. Hiç bilmiyorum. O kurban olduğum bunu nece götürür, nece? Kibrikimle yerden ot götür, dişinle tırnağınla ev kur. Ahına da kendilerinden alsınlar, versinler ne bileyim İran'dan, Turan'dan azıp gelen bir dığaya. Görmür mü, görmür mü Allah buna, yaradan bunu görmür ay kişi. Ona da şükür Aysun, ona da şükür. Herhalde bizi sürgün eləmirlər. Ne fərqi var? Evini eşiyi qoyub gedəndən sonra ne fərqi var bunun? Ha? Fərqi var sonra. Fərqi var. Biz qayda da bilərik. Deyirsən yani qayda bilərik? Əlbəttə qayda bilərik. Haça? Onu deyə bilmərəm. O baxır bu dünyanın gərdişinə. Gərək ümidini üzməyəsən. İnsanı həyata bağlayan bir qırılmaz tel varsa da, o da ümiddir. İnan buna. Bu dünyadan heç zaman ümidini üzmə. Mən üzməmişəm. Almanya'da əsillikdə olanda almanlar üçün fərqi yox idi. Bir ya da bir qarışqa haçan istəsə basıb öldürürdülər. Amma mən inanırdım ki gəlib bu yerləri bir də görəcəm. Bilirsən sonra dünyadan əl üzmək olmaz. Dünyadan əlini üzən adam diri diri üzülür. Bir də axı, bu dünyadan əlini niyə üzəsən? Axı, sən bilirsən ki, bu dünyanın bir üzünə qaranlıq çökəndə, bir üzünə də gün çıxır. Demək, sən doğrudan bu yerlərə qayıda biləcəyimizə inanırsan? Əlbəttə inanıram. İnanıram. Bu nə sözdür? Bəs bizi onda niyə köçürürlər, axı? Niyə? Adını ne koyurlar? Bak bu köçürmenin adını ne koyurlar? Ne koyacaklar? Ne koyacaklar? Ad koymak asandı. Cümle bizi öz haişimizle köçürürler. Hay Allah, ha. Sen bir şabak. Raykom'da Vedi cemaati adından erize de hazırlanıp, erizede de ev be ev hamının adı da kolu da var. Hay Allah. Yani sen de qol çəkdin o ərziyə? Mən kiməm ki, qol çəkməyim? Mən kiməm ki? 30 ilin kommunistləri qol çəkəndən sonra mən neyini bilərəm ki? Demək belə çıxır ki, biz öz xaişimizlə köçürürlər. Belə çıxır da, belə çıxır. Axı kim xaiş edir ki, gəl məni evimdən, eşqimdən köçür? Axı kim? Kimə lazımdır bu boyda yala? Görünür kiməsə lazımdır.
Vedenin yanı dağlar, üreği canı dağlar. Orada bir el var idi, bir deyin hanı dağlar, hanı dağlar. Aziziyem ay keçer, vediden bir çay keçer. Kaydarık vediye, bu kış öter, yay keçer, yay keçer. Aşık hasretti, yok ya. Yok. Odur? Yok, yok. Aşık hasret daha okumur. Oğludur. Ama laf dedesi kim okuyor? Oğul atadan götürer. Öz sözleridir görəsən, ha? Yok, atasının sözleridir. Aşık hasret bu sözleri o zaman da okuyordu. O zaman. Ha, o zaman. 19. ilde vedini terk eliyende, gurbete düşende. Yadıma gelir. 19. ilde vediden kaçmağımız deyirəm de. Yadıma gelir deyirəm. Kaçmağı nedir? Kaçmağı ne dayı sona? Onda biz ermeninin qabağından kaçmadık. 2 yıl buruştuk. Düz 2 yıl. Axırda da gördük, silah sursat tükenir. Başka yol yoktu. Kentten çıktık. Ama hiç 2 yıl geçmemiş yine kayıttık. Birliğimizin gücüne kayıttık. Onda Abbasqulu Bey bizi gurbette de dağılmağa koymadı. Bu el yine dağılmayacak sonra. Harda olsalar, ara düşseler, birbirini aktarıp tapacaklar. Öyle ona göre de değilim ki biz kaydacıyız. Çayı tersine akıtma olmaz. Sonra çayın öz akarı var. Şimdi bizi kentten hükümet özü çıkarır. Her şey kanuna salır. Ama dəxli yoktu, yine kaydacıyız. 10 ilə mi, 15 ilə mi diye bilmərəm. Ama kaydacıyız. Onsuz da sabah işimiz çok olacak. Geçti. Geçti. Ver. Ama aşık. Həsrətin oğlu. Görürsən. Hələ də sazını çalır. Eşidirsən. O zaman belə dədəsi də belə bir günün astanasında beləcə çalırdı. Deyəsən ki, aralayan var. Eşidirsən. Allah xeyir eləsin. Gecənin bu vaxtı kim olur görəsən? Mən durum yoxsa sən? Ay Umru. Geldim, geldim. Ay deyəsən, Məşəd Paşa əmidir axı. Almurad. Ha, Məşəd Paşadır. Geldim, geldim. Allah xeyir eləsin. Geldim Məşəd, geldim. Ah, hoş gördük. Bu it məni tanıyır da. Ha. Geceler, o heç kimi xanımın Məşədi. Gel, gel, gel. Geç içeri. Yok, buyur. İçeri keçmeyeceğim. Bəli gel, sana sözüm var. Yok. Elə gelme. Geyin gel, gideceğiz.
Sen de görüm bu zeciye yakışı beletsen. Elbette Meşedi. Ömrüm bu çayın kırağında geçmeyeyim. Vedili olasan bu yerlere beled olmayasan. Bu zeceni, bu taşı yadında saklayabilirsen. Saklayaram. Niye saklamıram ki? Ha. Şimdi bu taşı terpet görey. Bu tarafından yapış. Ağırdı ha. Ha, bir de yapış. Ben de bu tarafından tuturum. Bir, iki, üç. Bu nedir Meşedi? Görmüyorsan üç açılandı. Bu da torbanın arasındakiler patlandı. Yüzden artıktı. Bu üç açılana bir de bak. Tanış gelmiş ki. Müharibeden kaba benim de böyle bir üç açılanım vardı. O zaman silahları yığanda aldılar. Öyle. Ha, öyle bu senin öz üç açılanındı. Doğrudan. Yani sen öz tüfengi tanımırsa, yani sen ona bir nişan azad vurmamışsa. Vurmuştu. Kundağını vurmuştum. Ha, böyle hemen üç açılandı. O zaman Badalyan bu üç açılanları sizden yığırdı. Bize satırdı. Biz de fikirleşirdik ki lazım olar. Alırdık. Ama iş ele getirdi ki lazım olmadı. Bu bir yandan bakanda yakışırdı. Keşke hiç sana da lazım olmasın. Ama dünyanın harasında olsan bil ki senin bu taşın altında bile bir ihtiyatın var. Silahı olan adam yüreğli olar. Ha. İndi öz elinle bük, koy yerine. Bük, koy yerine, gidey. Ben bugün sabahlığım. Esas mesele oldu ki sen bu taşı yadından çıkarmayasın. Esas mesele oldu ki bu taşı haçansa sen de ürek kızdırdığın bir adama nişan veresen. Bu Ermenilerle bizim savaşımız uzun çekecek. Bugün bizi yüzümüze güle güle köçürdüler. Ama sabah biz buralara dönende yüzümüze gülmeyecekler. İndi taşı itele yerine. Bizi gören olur. Gecenin bu vakti bizi burada kim görecek? Öyle deme. Öyle bilirsen bu zağalarda emanet gizleden tek ben ha. 19. yılda Bedi'den çıkanda da ben bu zağada bu taşın altında emanet gizletmiştim. Ama onda yerini hiç kime dememiştim. Onda cavanıydım. Ölüm deyilen şey yadıma da düşmürdü. Ama şimdi görürüm ki yok. Köçümü çekme. Keşke öyleydim, bu köçü görmeyeydim. Ben bu cemaatin iki köçünü görmüşüm. 1905. yılda. 19. yılda. Bir de indi. Ama gereği Allah bana bu köçü göstermeyeydi. Bedenin yanı dağlar, yüreği canı dağlar. Orada bir el var idi, bir deyin hanı dağlar, hanı dağlar. Aziziyem ay keçer,
Ve diden bir çay keçer, kaydarık ve diye. Bu kış öter, yay keçer, yay keçer. Sen de inanırsan Vediye kaydacağımıza. Elbette inanırım. Elbette. Ben kayıtmasam da, ben o günü görmesem de, uşaklarım ne bilerim görer. Ha oğul, bir de insanın en büyük var devleti ümididir. İnsan ümidini yitirenden sonra kasıplaşır, yoksullaşır. Düz değilsen Meşadi. Ben de bu fikirdeyim. Onda gedey. Gedey gözümüzün acısına bak. Sabah onsuz işimiz çok olacak. Gideş. Diğerler bir ay yol gidecek. Ben de öyle düşünmüşüm. Öyle değil mi? Sabahtan lavaş pişirtir. Bu yol sana asan gelmesin. Bir de ele ele ki bir vagona düşey. Diğerler her üç aileye bir vagon ayıracaklar. Özen bilirsin ki ben her adamdan durup oturabilmirim. Məni dərd almışdı ki, boğaz qoyunun boğazına necə bıçaq çəkəcək. Ömrümdə bircə dəfə boğaz qoyun başı kəsmişəm. O da naşılığımdan hələ də yadımdan çıxmış. O qoyunun qarından çıxan balasa, yadıma düşəndə ətim çimişir. Bu dünyada çox günah batmışam. Amma günahlarımı da xatırlayandan birinci yadıma o quzu düşür. Mənə elə gəlir ki, o dünyada yalnız o günahımı bağışlamayacaq. Sən deyirdin ki, o dünyaya heç inanmırsan. Hərdən inanıram Aysona, hərdən inanıram. Hərdən insanın həyatında elə bir an olur ki, yalnız o dünyaya inanır. Bəs bu mal heyvanı neynəyəcək, Almurad? Deyirsən bu boyda dərdin içində mal heyvanı da özümüzə dərd eləyək. Bizim bu mal heyvandan savayı, nəyimiz var ki? Orası elədi, orası elədi ay sona, amma neynəyə bilərik ki? Qoysalar, aparacaq. Qoymasalar, qalacaq Erməniyə. Bəs nə deyirlər? Deyilənə inanmaq olur bəyə. Deyirlər göyə, hər ailə başına bir inək, üç qoyun aparmağa icazə verəcək. Buna da şükür, buna da şükür, nə deyim? Yalan olmasa, amma çox güman ki, yalan olacaq. Başımızı piyləyirlər ki, satmayaq, kəsməyək, qalsın erməniyə. Bir də axı, kimə sata bilərik ki, belə gündə, belə məqamda erməni bizdən mal heyvan alaq. Hər halda durum erkəkləri kəsim qoğraq yolda biş düş eləməyə yəqin ki imkan olmayacaq. Sən də get əmcanıma xəbər elə ki gəlib sənə kömək eləsin. Üç erkəyi qorumaq tək adamın işi deyil. Neyini abidey ha, özü də gəlir. O deyil öz ayağı ilə gəlir. Qadan alım, ay Almurad. Evimiz yıxılıb. Evlə gələn vay, toy bayramda, ay əmcanı. Neynə bilərik? Mənim vayım elə gələn vay deyil.
Mənim bayım elinə gəlməyib. Nə danışırsan ayəmi canı? Nə olub sən Allah? Balaş qız qaçırdı be qız. Qız qaçırdı? Gözün aydın ayəmi canı. Mən də deyirəm görəsən nə olub? Oğlan qız qaçırdı da. Bilirsən heç kimin qızını qaçırdıb? Kimin? Vartanın qızını qaçırdı be Vartanın. Nə Vartan? Vartan kimdir? Dərzi Vartanda, tanımırsan? Qız evdədir. Evdədir. Zorla qaçırdı. Nə bilim? Qız ağlayıb eləmir ki? Ağlayır. Qoy ağlasın. Bir iki gün ağlayandan sonra başlayacaq gülməyə. Bəsdir ayal Murad. Zarafata salma, ürəyim partlayır. Yaxşı, indi biz neyniyə bilərik ki? Sən o Vartanı tanıyırsan. Elə ki, gəlib qızını aparsın. Qız elə təmizdir. Gəlib aparar. Niyə aparmır? Qızını çöldən tapmayıb ki. Bir də bəyən bilmir ki, bizi 2-3 gündən sonra köçürürlər. Bəs balaş. Razı olar balaş. Zəhmət çəkib qız qaçır. Hey, bəsdir ayal Murad. Zarafata salma. Balaşın ağzına niyə baxırıq? Bir də axı, o nə kiçikdir sənin qabağında dinə. Balaş məni eşitmir, ayəmi canı. Yəqin yenə də eşitməyəcək. Eşitmirsə, bu da sənin öz günahındır, öz günahın. Oldu, əmi canı. Balaşla danışaram. Amma sən qızın ağzını bir də ara. Özü gəlibsə, çətin qayda. Çatlayıram, çatlayaram, ölərəm, ayal Murad. Nə danışırsan? Abbasın ocağında gavur qızı çıraq yandırsın. Çatlayaram, ölərəm. Ah, üzmə özü, əmcanı. Üzmə özü. Yazıya pozu yoxdur. Qismətdən qaçmaq olmaz. Mən Vartanla danışacağım. Sən də get, yeri qış elə. İki gündən sonra bizi köçürəcəklər. Heç bilmirəm bu gədə niyə belə qırıq çıxdı. Kimə çəkdi? Rəhmətli əmim də bir dəfə belə bir söz deyib. Hələ heç kimə söyləməmişəm. Amma indi sənə deyirəm. Əmim deyirdi ki, gələcəkdə övladların arasında naxələfi olsa təəccüblənmə. 100 il qabaq bizim nəsilə cır bir nəslin qanı qarışıb. Və bu qan axa-axa gəlir. Bəlkə 100 il, 200 ildə axa-axa gedəcək. Əmin sağ olsaydı, o belə qələt eləyə bilməzdi. Yaxşı, əmcanı. Balaşla da danışacağım. Qızın atası ilə də, lap anası ilə də. Yaxşı. Amma sən gedişində ol. Yer yığış elə, sabah gəlib stansiyada bənd alan qatar bizi gözləməyəcək. Yaxşı, yaxşı. Allahu Ekber Eşhedü en la ilahe illallah Eşhedü en la ilahe illallah Şeytanül leynül recim Bismillahirrahmanirrahim Yasin sallallahu ve sellem el Kur'anul Hakim. Be bu kimin qəbridir dedə? Bu mənim babam Oruc Məmmədoğlunun babası. Balabuğ Abdullanın qəbridir bala. Be bu. Bu da Oruc Məmmədoğlunun qardaşı Qara Osmanın qəbridir. Be Balabuğ Abdullanın dedəsinin qəbri hansıdır dedə? Onun qəbrindən nişana qalmayıb, ay bala. Amma atam danışırdı ki, o da bu qəbristanlıqda dəfn olunub. Bəni onun qəbrindən nişana qalmayıb, ay dədə. O zaman müsəlman aləmində qəbrin üstünə nişana qoymaq dəb deyilmiş. Qəbrin üstünə nişana qoymaq günah sayılırmış. O zamanın şəriət qanunlarına görə qəbir torpağa qarışmalıymış. Dədə, bu kimin qəbridir?
Bu da mənim dədəmin, Məmmədin, sənin babanın qəbri, day bala. Allah rəhmət eləsin. Bilirsən səni bugün bura niyə gətirmişəm? Yox. Gətirmişəm ki, bu qəbirləri yadında saxlayasan. Ola bilər ki, bu ayrılıq uzun çəksin. Mən bu qəbirləri bir də görməyim. Amma sən bu qəbirlərin yerini, nişanlarını yadında yaxşı saxla. Burada sənin 7 arxa dönənlərin uyuyur. Bizim tayfanın başqa yerdə qəbri yoxdur. Bizim nəsildən başqa yerdə ölümə can verən olmuyor. Cemaat, ölülərimizlə vidalaşın, Quran oxudun. Bəlkə bu ayrılıq uzun çəkdi. Dədə, bəs nənəmin qəbri hansıdır? Telli nənəm deyirəm. Bu da Telli nənənin qəbri. Biz 19-cu ildə Vedidən çıxan gün elə mən də sənin yaşındaydım. O zaman bu qəbirləri bir-bir mənə əmim Abbas tanıtdı. O zaman əmim də elə bilirdi ki, bir də bu qəbirləri görməyəcək. Amma il yarım sonra gəlib gördü. O ildə bu qəbristanlığın torpağına qarışdı. Cəmat, ölülərimizlə vidalaşın, Quran oxudun. Bəlkə bu ayrılıq uzun çəkdi. Dədə, bəs Abbas Qulu bəyin qəbri hansıdır? Gedək göstərim. Fətərəni beyneyi sürcəm Ətəxzü min duni aliyyətən İn yürdür rəhmanə Əşhəd an la ilaha illallah Əşhəd an la ilaha illallah Almurad, Vartanla görüşə bildin? Görüşdüm, əmcanı, görüşdüm. Nə deyir bə? Gəlib ləkərini aparmır, aparmaq istəmir. Vartan deyir ki, mənim o adda qızım yoxdur. Vartan deyir ki, mən o adda qızımın meydinə də yiyə durmaram. Ay, nə pis iş oldu, ay Almurad. Bu qədə bizim sümüyümüzü niyə iç sümüyünə caladı? Demək... Oruc Məmməd oğlunun ocağında Vartanın qızı çıraq yandıracaq. Ölərəm, çatdı yaram, ay Almurad. Sən necə, qızın ağzını aradın? Dilimi qanıram ki, ağzını da arayın. Balaşı necə, dindirdin? Dindirdim, amma heç şaş dindirməyəydim. Deyir, mən hər şeyi ölçüb içmişəm. Girəmə, sənin böyük qardaşın Həsən Alını onun dayları öldürüb. Sən bunu niyə ölçüb biçmirsən? Qaydın mənə nə desə yaxşıdır. Nə? Deyir, indi biz başqa dünyada yaşayırıq. Oy. Deyirəm, onun nəyi başqa dünyadır? Deyirəm, bunun harası başqa dünyadır ki, üzümüzə gülə-gülə bizi yurd yuvamızdan çıxarırlar? Demə, demə. Deyirəm, bunun harası başqa dünyadır ki, sənə ərizə yazdırırlar ki, məni elimdən, obamdan köçürün. Deyirəm, Onun nəyi başqa dünyadır ki, özün ərzə yazıb payiş edirsən ki, məni çöllərə sal, didərgin elə. Ay, ay, bəs indi mən neyniyim? Mən indi neyniyim, ha, dərdin al. Bəs indi mən başıma haranın daşını salım. O ləkəri hər görəndə elə bir gözümə min ox batır. O ləkəri hər görəndə yadıma Həsənalı düşür, Həsənalı. Axı Həsən alını öz qanına onun dayları qəltan eləmişdi. Ah, başqa yolumuz yoxdur, əmcanı. Toy eləməliyik. Ay, bircə elə o qalmışdı ki, belə gündə toy eləyək. Qanmır da, neyləyək, qanmır. Amma gün gələcək, başa düşəcək. Başa düşəcək ki, söyüddən bağ salıb peyvənd eləyib. Axı, o niyə söyüddən bağ salıb peyvənd eləməlidir? Başqa yol yoxdur. Mən hər şeyi ona dedim. Mən hər şeyi ona qandırdım. Elə oturub durub deyir ki, indi başqa dünyadır. Deyirəm, qurumsaq.
Bunun neyi başka dünyadır ki? Seni köçürürler ve özün de bilmirsen ki hara köçürürler. Yaxşı, bizi sabah köçürürler. Ya birisi gün. Birisi gün. Ama gerek sabahtan stansiyaya taşınaq. Kasar gelip. Bax, el elə ki, bir vagona düşək. Bu məndən asılı deyil, həmcanı. Köçürülmə komissiyası deyilən bir qurum yaradıblar. Başında da NKVD-nin nəçənliyi Bədəlyan durur. Onu da tanıyırsan. O mənim sözümü eşidər. Məni keyfli əvəzlə Molla Vəlinin oğlu Mirzə ilə bir vagona salıb. Amma mənlə olsa heç belə gündə sizdən ayrılmazdım. Məşədi Paşanı o yaşında tək qoyardım. Aşıq əsrət de istəyirdi bizlə bir vagona düşə. Batalyan ona da razı olmadı. Onun gözü bizi götürmür. Bilirəm, bala, bilirəm. Onun gözü bu elatda kimi götürür ki? Dede, anam deyir ki, atı aparmayacaqsan. Aparacağım. Aparacağım bala. Niye aparmıram ki? Dayçasının da. Ha, dayçasını da aparacağım. Ve quzuları. Quzuları da aparacağım bala. Dede, ne olar? Bu armud ağacını da aparaq da. Ne olar? Orada ekerik, torpağı bastırdık, yine göyerer. Valla, menden olsa, onu da çıkardım aparardım. Ay sona. Bəs ay kişi, heç demirlər ki, ha, bizi hara köçürürlər? Yox, demirlər. Amma bir qəribə söz deyirlər. Nə? Deyirlər ki, köçürüləcəyimiz yerdə daş yoxdur. Ay Allah, o necə yerdir? Valla, mən bu dünyanın üçdən birini gəzmişəm. Daşsız torpağı görməmişəm. Oh. Nə bilim? Bəlkə bu dünyada elə bir yer də var. Mən özümə daş götürmüşəm, dədə. O daşı nə edəcəksən ki? Dənə qıracaq, qoz qıracaq. Şax ki, şax. Hər şeyə inanır. Bu fit bizdən ötürü də. Tərpənmək lazımdır. Vaxtı. Vidalaşın ev eşiyinə. Bəlkə bu ayrılıq uzun çəkdi. Vidalaşın. Sağ ollaşın. Mən ağlayım demirəm. Ağlayım demirəm. Mən deyirəm vidalaşın. Bax belə. Daşından divarından öpün. Niyə ay? Bu körpələrin ürəni belə yaralıyırsan, ay almada. Ay, ay. Bu yara lazımdı sana. Bu yara lazımdı. Bu yara nə qədər dərinə işləsə lazımdı. Önünde katarın grafiki var. Katar sizi gözlemeyecek. Ekşi. Sen de mi bilen üç koyundan artık aparmak olmaz? Ne istiyorsun sen? Bunlar kusurdu ne sen? Başoltu çortu. Patarapitiz. Patarapitiz davar işi. Patarapitiz. Ekşi. Bu ne diye?
Görmürsem ne deyi? Su daşı dudağı. Su daşı? Zaten bab su daşı. Slušaj. Ya şey vam skazal. Da. Ben size dedim ahi. Da. Ancak yorgan döşek aparmak olar. Düşeli vı niçivo ni panimayet ya. Naçelnik bu et ebe. Ayta şto? Eto kirkire duda naçelnik. Kirkire. Ten yütme üçündür naçelnik. Nelerimin nişanası diyor naçelnik. Nelcan. Ben ki size dedim aparmak. Ne olar? Esildi men batı değilim naçelnik. Hakkati gariçsik olmaz. Atlar vayın uçottadı. Eşeğin varsa pajalısta. Ay ne çelnik, sen ahi iştirmedin bizi kara köçürün. Слушай, какая вам разница? Слушай, какая вам разница? Kara köçürürler. Aa, bu ne kırıldadır az? Az değil ki sizin için. Nefret, kara köçürür. Gayret edir. Onu kandır deyinen ki, ve sabah benim oğlum Musa davadan gelende bizi nece tapacak? Ayarvat neden işirsen? Dava çoktan kurtardı. Gelen geldi, gelmeyenler de gitti. Adam ağzına, oğlun geçsin, azizlerin geçsin. Dişe davarışı, dişe. Şaz bu din balço kanser. Bu konsert sizin üçündür. Sizin şarapınızadır. Oynamak lazım değil. Hani komünistler? Niye premier göstermiyorlar? Nu? Sağ ol Mirza kişi, sağ ol. Bizde isti pakazal premier. El çalın, el çalın ara, el çalın. Görürsen ki bizi zırmayın. Görürler, niye görmürler? Ölmedim bugünü de gördüm. Ne komünisti, malatsi. Давай, yalnız budum da. А почему женщины не танцуют? Bizi hele partiye geçirmeyivler neçelik. Biz hele komünisti. El çalın. İşe davar işi. Bu aziz günde komünist, uçasnik vayni 1921. ilden partiyanın uzvi Mirza Mamodov'in sözü var. Slova Mirza kişi. Al çalın. Spasibo da çalın, spasibo. Ben her şeyden akdem büyük Vedi komünistleri, büyük Vedi cemaat adından bizi böyle şerafetle yola salan köçülme gemsiyesine öz teşekkürümü bildiririm. Yaşasın Stalin! Yaşasın Stalin! Yaşasın partiye! Yaşasın! O partiye ki bizim arzumuzu nezere alarak bizi uçsuz bucaksız vatanımızın daha mümbit torpağlarına köçürür ki biz orada sosyalizmin çeklenmesi namine harugalar yaradık. Yaşasın Stalin! Yaşasın! Yaşasın şanlı partiye! Yaşasın kanunlarımız! Her rengili haksızlığı gördün, bu mu kanun? En gemli sefaletlere düştük, bu mu böyle? Dişe tam, dişe! Deverci dişe! Yerden danışmayın, kimin sözü varsa ora çıksın. Ну, коммунисты, выразите ваши чувства. Ва, я, ничким данышмеяча. Сөз верилир, 1930-й илдан партияның үзби. Садагатли коммунист Ислам Каримов ялдаша. Әл чалын. Ялдаштар! Biz Bey Stalin'in başçılık ettiği bir partiyanın askerleriyiz. Partiye bizi hara gönderirse ona da gitmeliyiz. Ve bu gün partiye bizi hara gönderir? Daha mümbit torpaklara. Biz oralarda da öz sözümüzü diyeceğiz.
Partiyanında layıklı askeri olduğumuzu sübut edecek. Yaşasın Stalin! Yaşasın halklar dostluğu! Deşe, deşe tevarişi, deşe! Arak bir kulağa sün, dönün ara, kişi kızıl kimi sözler danışır ha! Galat eliyir. Ha, kim? Ha? Kim dedi ha? Galat eliyir. Kim diyor? Huligan! Fikir verme leşenli, sırrının katrı da var. Вот что правильно сказано. Сюрки сюрье. Готур озу сен, а? Тише. Тише сказал я вам, товарищ, а тише, да? Да, ким сөз демак истейр? Мен данышмак истейрам. Сен кимсен? Менем да, Алмурат. Танымырсан? А ты разве коммунист? Кой данышсын, начальник. Бізде сөз азатлыгыдыр. Söz hem de fikir. Yaxşı, yaxşı, ara, dişi. Yaxşı, danışsın ama kısa. Kardeşler, analar, bacılar. Biz 19. ilde Ermeni daşnaklarıyla dövüşe dövüşe Böyük Vedi'den çıkanda kış idi. Hele indi de demek olar ki kıştı. Ve bu kış, o kışa çok benziyor. Biz o zaman yurdumuza ikinci ilden sonra kayıttık. Birliğimizin gücüne kayıttık. Yine kaydacıyız. Ola bilər ki, iki ile yok, beş ile, on ile, 15 ile. Ama kaydaşıyız. Allah Allah. Хватит, а. Что ты воду мутишь, тише. Начальник. Ben de danışım. Ya, kurtardı. Ben bir de bir kelime danışım. Danışma kurtardı. Ha, где музыканты? Ha, где zurna? Ara bir yanlı vur oradan da. Ha, bak bela ha. Вот и все. Паровоза кутардым. Herkes öz vagonuna. Bir dakikadan sonra qatar tərpənir. Diyesən axı, qatarın gücü çatmır. Bu qatarın yükü çox ağırdır. Bu qatar buradan bir eli çəkib aparır. Sən niyə alırsan? Elnə gələn vay, toy bayramdır. Nə danışırsan, bunu nə toy bayramdır, ay Allah. Amurad, düşünürəm. Həyat kuş dimdiğinden insan dilinden düşer. Sen dinle biraz, yiyeli yine. Onsuz da eskin tüstülüdür. O çıkışa göre başın ağrıyacak. Yadında sakla. İstanmış'ın yağıştan ne korkusun? Bilirim neye işare ediyorsun. O çıkışı ben elemeyim. Sen eleme. Bəs, kim eləsin?
aşık hasret değil. Yok, oğludur. Qonşu vağına düşüblər. Bedenin yanı dağlar, yüreği canı dağlar. Orada bir el var idi, bir deyin hanı dağlar, hanı dağlar. Əziziyəm ay keçər, vedidən bir çay keçər, qayıdarıq vediyə, bu qış ötər, yay keçər, yay keçər. Almurad, ay Almurad, sən doğrudan da inanırsan qayıdacağımıza, yoxsa cəmaatı qızışdırırsan? Ay, qayıtdın ha. Ay, qayıtdın ha. Elə demə. Elə deməyin. Qayıdarıq. Qayıdarıq. Heç olmasa bu uşaqların yanında elə deməyin. Əziziyəm, ay keçər, vedidən bir çay keçər, qayıdarıq vediyə, bu qış ötər, yay keçər. Əbişə nağıl əvəzinə bu hekayəti danışıram. Nəvəm qulaq asır, asır, axırda deyir: Axı nağıllar belə qutarmır baba. Məmməd Orucun köçürülmə romanı əsasında hazırladığımız eyni adlı radio tamaşanı dinlədiniz. İştirak edirdilər: Ələbbas Qədirov, Safura İbrahimova, Fuad Poladov, İlham Təvəkkiloğlu, Allahverdi Yolçuyev, Mirnadir Abutalıb, Vahid Əliyev, Almaz Tahirzadə. Tamaşanın rejissoru Leyla Qarayeva, redaktoru Şəfəq Əlixanlı, musiqi tərtibçisi Gülşən Səmədova, səs operatoru Rəna Abbasovadır.